Salam hörmətli abituriyentlər. Blok imtahanı hazırlaşanlar üçün güvən nəşrindən növbəti bir qaldığımız bölmədən davam edirik. Qaldığımız bölmə törəmə və tətbiqlərdir. Törəmə və tətbiqlər yalnız blok imtahanlarına düşür. Yəni sonradan gələnlər buraxış imtahanı qərar dəyişə bilər, dəyişə bilməz. Amma hal-hazırda indiki durumda törəmə və tətbiqlər yalnız blok imtahanına düşür. Və blok imtahanında birinci zona asan versiyaları, ikinci zona çətin versiyalar düşür. Biz de buna karşı törəmə və tətbiqləri bugün sizə izah verdik. Birinci sual funksiyon törəməsini tapın. Funksiyon törəməsini tapmamışdan qabaq bu düsturu bilmək lazımdır ki, hər hansı bir ədədin törəməsi 0-dır, x-in törəməsi 1-dir, x üstü n-in törəməsi isə n vuraq x üstü n çıxab 1-dir. Bir də var c x üstü n-in törəməsi isə c n x üstü n çıxab 1. Yəni bu yazıya görə funksiyon törəməsi tap deyəndə 2 vuraq 2x kubun törəməsi ayrı-ayrı tapın birə başlanması. 2 vuraq 3 keçir qarşıya, vuraq x üstü 3 çıxab 1. Yəni 6x üstü 2. Həmçinin 5x kvadratın törəməsi. 5 vuraq 2 x üstü 2 çıxab 1. Bu deyir 10x 12x. Bir də 4x'in törəməsi 4 vuraq x'in qüvvəti 1'dir. X üstü de bu 1 çıxab 1 edir. Bu da edir 4 x üstü 0 yəni 4. Yəni bu yazıya göre bizim ne alınır? 6x kvadratı çıxaq 12x plus 4. 6x kvadratı çıxaq 12x plus 4. Birə variantı. İkinci sual funksiyon törəməsini tapın. F2x x kubun törəməsi üstə görə ayrı 4x kvadratın törəməsi çıxaq 7x'in törəməsi plus 6. X kubun törəməsi 3 keçir qarşı qüvvətdən 1'in çıxırıq 3x kvadratı plus 4x kvadratın törəməsi 4 vuraq 2 x üstü 1 çıxaq 7 plus 6'nın törəməsi 0. Bu deyir 3x kvadratı plus 8x çıxaq 7. Burada variant 2'ye. Üçüncü sual. F2x'i tap. Ondan qabaq fx'in vurub açaq mötərizəni 3x kvadratı en rahatı burada. Çıxaq 15x plus 2x. 3x'i x'e vurdum. 3x'i 5'e vurdum. 2'ni x'e 2'ni -5'e. Çıxaq 12x. Çıxaq 10. Bunu sadələşdirir. 3x kvadratı çıxaq 13x. Çıxaq 10. Bunda törəməsi 3x kvadratın törəməsi çıxaq 10x'in törəməsi çıxaq 10'un törəməsi. Bu deyir 6x çıxaq 13. 3'e B variantı. 4. F' -1 tap. Ondan qabaq fx'i tap. Fx'i sadələşdir. Vurub atırım 6x 4 çıxaq 6x kubu plus 2x. F' 1 tapmamışdan qabaq birinci törəməni tapmalıyıq. F'x'i. Bu olur 6 vuraq 4 x üstü 3. Çıxaq 6 vuraq 3 x üstü 2 plus 2. Bu deyir 24x kubu çıxaq 18x kvadrat plus 2. F' -1'i soruşur. Bu deyir 24 vuraq -1'in kubu çıxaq 18 vuraq -1'in kvadratı plus 2. Bu deyir -24 çıxaq 18 plus 2. -42 -40. 4'e B variantı. 5. sual. F'şir 1 tapmamışdan qabaq fx'i mötərizələrə açaq. X kubu çıxaq 2 plus x kvadratı çıxaq 2. Daha doğrusu çıxaq 3 plus x çıxaq 1 tam mində 1. Bunu da sadələşdirən x kubu plus x kvadrat plus 2 çıxaq -5 bu -6 tam mində 1. İndi f'şir x'i tapaq əvvəlcə. X kubun törəməsi 3x kvadratı. X kvadratın törəməsi 2x, x'in də törəməsi 1, ədədin də törəməsi 0. İndi f' 1 tapaq. 3 vuraq 1'in kvadratı plus 2 vuraq 1 plus 1. 3 plus 2 plus 1. 6, 5'e C variantı. 6. sual. F' 1 tapmamışdan qabaq. F'x'i tapaq. 2'də 1 olduğu kimi qalıb. Vuraq x kvadratın törəməsi 2 vuraq 2 plus 2'nin törəməsi. Bu deyir 2 törəməsi 2'nin törəməsi 0. F' 1 də qoyanda yerinə 1. 6'ya B. 7'ye də baxaq.
F0 mənfi 1 tapmamışdan qabaq əvvəlcə fx sadələşdirək. Vurub açaq. 4 x kvadrat çıxaq. X üstü 7. İndi f2 x'i tapaq. 4 vuraq 2 çıxaq. 7 vuraq x üstü 6. Bu deyir 8 2 çıxaq 7 x üstü 6. F2 mənfi 1. 8 vuraq mənfi 1 çıxaq 7 vuraq mənfi 1 üstü 6. Mənfi 8 çıxaq 7 mənfi 15. 7 7 8 f2 1 tapmamışdan qabaq əvvəlcə f2 x'i tapaq. 5 vuraq 7 x üstü 6 çıxaq 2 vuraq 3 x üstü 2 çıxaq 2 vuraq kök altı x'in törəməsi əzbər bilməliyik ki, kök altı x'in törəməsi 1 bölü 2 kök altı x'dir. Üstə gələk 10 x'in törəməsi 10. Bunu sadələşdirək. 35 x üstü 6 çıxaq 6 x üstü 2 çıxaq 1 bölü kök altı x plus 10. İndi f2 1 soruşur. 35 vuraq 1 üstü 6 çıxaq 6 vuraq 1 üstü 2 çıxaq 1 bölü 1 üstə gələk 10. Kök altı 1'dən 1 çıxır deyə. 35 çıxaq 6 çıxaq 1 üstə gələk 10. 29, 28, 38. 8 variantı. 9. Bunun iki tür yolu var. Birinci en rahat bildiğimiz yolunu deyək. Rahat bildiğimiz yerdə əvvəlcə fx'i yazar x üstü 3'te 2. İndi fx'i tapmamışdan tapmasını inedik. Qüvvət keçir qarşıya. Qüvvətdən də 1 çıxılır. Bu deyir 3'te 2 x üstü mənfi 3'te 1. X üstü 3'te 2 vuraq. X üstü 3 mənfi 3'te 1 ne deməkdir? 1 bölü x üstü 3'te 1. Bu da 2 keçdi qüvvətə. Aşağıda 3 vuraq. 3'ün dərdindən kök altı x edir. Bu bir yolu və buna görə cavabı tapırıq ki, cavab E variantı 9'a. İkinci yol ise bu cür misallarda y bərabərdir. Deyək ki, m'inci dərəcədən x üstü n'də törəmə n olur. Kökün altındakı dərəcə qüvvətdə, sürətdə. Kökün dərəcəsi məxrəcə vuraq. Kökün dərəcəsi qalır yenə yerində. Məxrəcə yazır m çıxaq n. Yəni bu yazıya görə, baxın bu yazıya görə nə yazır? Fx bərabərdir. 3'ün dərəcədən x üstü 2 necə yazır? F2 2 keçir sürətdə qalır. Məxrəcəki qüvvət. Kökü dərəcəsi məxrəcə vuraq. 3'ün dərəcədən kök altı x üstü 3 çıxaq 2. Bu da 2 bölü 3 vuraq. 3'ün dərəcədən x. Yəni bu da rahat yoldur. Hansısa rahat gəlir onunla yazır. 10'un sual. 2x plus 1 üstü 4. Birə əvvəlcə a üstü 4'ün törəməsini birdən başlayaq. A üstü 4'ün törəməsi A üstü 4'ün törəməsi 4a kubu. İndi burada biz bunu bir a kimi desək olur, baxın. 4 vuraq 2x plus 1'in kubu, bir də vuraq, həmişə yadınızda salın. Verilən ədədin özünün törəməsi. Özünün törəməsi. Yəni vuraq 2x plus 1'in mürəkkəb törəmə kimdir? Özünün törəməsi. Bu deyir 4 vuraq 2x plus 1'in kubu olduğu kimi qalsın. Vuraq 2x'in törəməsi 2, 1'in törəməsi 0. Bu da olur 8 vuraq 2x plus 1'in kubu. Yəni üstün dövrdə qüvvəti yüksəltmək lazımdır. F2 0'ı soruşur. 8 vuraq 2 vuraq 0 plus 1'in kubu. Bu da 8 vuraq 1. 8, 10'a iyi variant. 11. Burada 5 deyək ki fx. 5'i vuracaq. 5x üstü 4 çıxaq 10x. Onda f2x'i tapaq. Əvvəldə 5 vuraq 4x kubu çıxaq 10 vuraq 1. X'in törəməsi. Bu deyir 20x kubu çıxaq 10. F2 1'i soruşur. O deyir 20 vuraq 1'in kubu çıxaq 1. 19. Yok 1 yok, daha doğrusu 10. Cevap 10. 11A variantı. 12 aşağıdadır. Mürəkkəb nisbət törəməsi yaza bilərik, amma ən rahatı ikinci yolunu izah edək.
Birinci fx'i yazaq. X çarpı 1'in üstü mənfi 2 kimi. F' x kimi yazaq. Mənfi 2 keçir qarşı. X çarpı 1 üstü mənfi 2 çıxaq 1. Bu deyir mənfi 2 vuraq. X çarpı 1 üstü mənfi 3. Bu deyir f' nəyə soruşur bizdən? 2'ni. F' 2 ilə bərabər mənfi 2 vuraq. 2 çarpı 1'in üstü mənfi 3. Mənfi 2 vuraq. 1 üstü mənfi 3. Bu da 1 eləyir. Mənfi 2 elədir. Bu rahatdır. 12 variant, amma bunun bir yolu da var ki, nisbətin törəməsi. Ümumiyyətlə, nisbətin törəməsi nədir? X bölü Y-in törəməsi. Sürətin törəməsi vuraq məxrəc. Çıxaq məxrəcin törəməsi vuraq sürət. Məxrəcin kvadrat. Burada da x çarpı 1'in kvadratın törəməsi o daha uzun gedəcək. Gəlib bir də məxrəcə belə deyək. Əvvəlcə bunun 1 bölü x kvadrat çıxaq 2x plus 1 kimi düşünək. Yəni bu üsulda var. 1'in törəməsi 0 eləyir. 0 vuraq məxrəc. Çıxaq məxrəcin törəməsi. Məxrəcin törəməsi 2x çıxaq 2. Vuraq sürət. Bölək məxrəcin kvadratı. Bu daha uzun getdi. Nəinki biyaq küsur. Ən rahatı biyaq küsurdu. 13. Yəni məxrəcin yerinə yazıram ki 2x plus 1 üstü mənfi 2 biyaq ki kimi. Bu da f(x) bərabərdir. Mənfi 2 vuraq 2x plus 1'in üstü mənfi 3. Bu da olur yerinə f(1) yazsa. Bunu belə yazsa bunu sadələşdirək. Mənfi 2 bölək 2x plus 1'in nəyi? Kubu. Onda f(1) neçəni soruşur bizdən? Mənfi 1'i. Mənfi 2 bölək 2 vuraq mənfi 1. Üstə gəlib 1'in çöldən kubu. Mənfi 2 bölək mənfi 2 plus 1 mənfi 1'in kubu. Mənfi 2 bölək mənfi 1 cavab 2. 13'dir. Variantı yox daha doğrusu. Əgər harası səhv eləmədik 2x plus 1'in üstü mənfi 2 mənfi 3 1 çıxdıq. Mənfi 2 bölək 2x plus 1'in kubu. Burada mənfi 1 qoyun yerinə mənfi 2 plus 1 mənfi 1'in kubu. Burada da üzr sayın, burada da bir ifadə burada səhv olmayıb. Çünki nəyə görə səhv olmayıb? Bir x'in özünün törəməsi. Özünün törəməsi 1'dir. Onu da yazmırıq. Burada demək bizim yaddan çıxanımız mənfi 2 vuraq 2x plus 1'in üstü mənfi 3 vuraq bir də özünün törəməsi deyim kimi. Özünün törəməsi yaddan çıxmaz. Bu da olur mənfi 4 bölək. Burada mənfi 4 bölək mənfi 1 cavab 4. Elementlər bir dənə ümumiyyətlə özünün törəməsi yaddan çıxmamalıdır. İndi nisbətin törəməsini bir dedik. X kubu çıxaq 1'in törəməsi vuraq məxrəc. Çıxaq məxrəcin törəməsi vuraq sürət. Böyle məxrəcin kvadratı. Onda bunu sadələşdirəcəm. Bu eləyir. X kubun törəməsi 3x kvadratı. 1'in törəməsi 0 vuraq 2. Çıxaq x'in törəməsi 1. Tam məxrəcə x kubu üstə gəlib 1 olur. Böyle x kvadrat. Bu deyir 3x kubu çıxaq x kubu plus 1 bölü x kvadrat. 2x kubu üstə gəlib 1 bölü x kvadrat. F' 1 tapaq. 2 vuraq 1'in kubu plus 1 bölü 1'in kvadratı. Bu deyir 2 plus 1 3 bölü 1 cavab 3. 14'də variantı. 15. El'in törəməsi yazdı saxlayın. El'in x'in törəməsi 1 bölü x'dir. Amma bir də özünün törəməsi yaddan çıxmamalıdır. Özün 1 bölək x kvadrat plus 1. Bir də özünün törəməsi x kvadrat plus 1'in törəməsi. O da sürətdə yazacaq. X kvadrat törəməsi 2x 1'in törəməsi 0. O da C variantı. Özünün törəməsi ümumiyyətlə özünün törəməsi sözü törəmədə mütləqdir. 16. Yenə f(x)'in 1 bölü ifadə. Bir də vuraq özünün törəməsi. Bu deyir 2x plus 3 bölü x kvadrat plus 3x. f(2) bərabər 2 vuraq 2 plus 3 bölü 2'nin kvadrat plus 3 vuraq 2. 7 bölü 4 plus 6 10. 10'da 7. 16 idi.
17 logaritmanın törəməsi. Logaritm A əsasdan B'nin törəməsi. 1 bölək 1 bölək B ln A. Yəni bu yazıya görə bir də özünün törəməsini yaddan çıxmamalıdır. Y eşittir bərabərdir. 1 bölək 2x plus 3 mörtəzə yazaq. Vuraq ln 3. İndi ln 3 variantlarda gördüyünüz kimi yoxdur. Ln 3'ü axıra yazacaq. Bir də özünün. Vuraq özünün törəməsi. 2x plus 3'ün törəməsi. 2x plus 3'ün törəməsi 2 edir. Məxrəcdə 2x plus 3. Ln yoxdur deyə ln'in yerinə belə yazırıq. Vuraq 1 bölək. Ln 3 nə demək? Ln 3 bir dənə qıraqda yazaq. Ln logaritm əsasdan 3 deməkdir. Onun yerinə yazırıq 1 bölək logaritm 3 əsasdan e. Bu da yuxarı çıxır. 2 logaritm 3 əsasdan e. Məxrəc olunur. Böyle 2x plus 3. 2 logaritm 3 əsasdan e. Böyle 2x plus 3. O da hansı variantdadır? C variantı. 18. Logaritma sualları bir törəmədə çətindir. F x bərabər yenə 1 bölü 2x plus 1. Baxın. Vuraq ln 2. Yenə ln 2 bu sefer variantdadır. Vuraq bir də özünün törəməsi. Bu sefer rahat oldu. Yuxarı 2, aşağıda 2x plus 1. Vuraq ln 2. 18'e B variantı. 19. F x bərabərdir. Yeni baxın. 1 bölək 5x vuraq ln 5. Vuraq bir də 5x'in özünün törəməsi 5. Bu 5 ilə bu 5 gedir. Qaldı. 1 bölək x ln 5. O da 19'da B variantı. 20. En rahat suallardan biri budur. Evet fx'i burada bu hissədə bu yazıya göre 7x plus 5 edir. Bu da törəməsi 7 edir. 7x'in törəməsi 7, 5'in törəməsi 0. Ama burada bize ln'lerle veriflərdə 100% bu çapda bu belə olmalıymış. Əslində 3 üstü 2 plus 4 üstü 2 üstə gəlib 5. Beləymiş yazı. Ümumiyyətlə A üstü 2'in də törəməsi A üstü 2 ln A deməkdir. Yəni bu yazıya görə 3 üstü 2'in törəməsi 3 üstü 2 ln 3 üstə gələk 4 üstü 2 ln 4 üstə gələk 5'in törəməsi 0. Bu da 3 üstü 2 ln 3 üstə gələk budur. 100% x qüvvətli olmalıymış. 21'de 3 x burada düz düşür. F x beraber 3 2 ln 3. Bu da F 2. Bu da 3 2 ln 3. O da 9 ln 3. 21'e 1. 22. F x evvelde tapaq. 200x'in törəməsi 200x ln 2. Üstəgə x kvadrat törəməsi 2x. 200 0 ln 2 plus 2 bırak 0. ln 2. Tabi ln 2. 22'ye C variantı. 23. Y eşittir beraberdi. Baxaq 5 üstü. Dediğim kimi A x'in törəməsi. A x ln A. Yani burada olur 5 üstü 3 2 çıxaq 1. ln 5. Bir də vuraq bir də 3 2 çıxaq 1'in özünün törəməsi. Bir 5 üstü 3 2 çıxaq 1. Vuraq ln 5. Vuraq 3. O 3'ü də qarşıda vura bilərim. Vuraq 3 yazıq. Şimdi burada y eşittir 1 beraber 5 üstü 3 vuraq 1 çıxaq 1. Vuraq 3. Vuraq ln 5. Bu da 5 üstü 2 25. 25'te 3'e vururam. 75 ln 5. 23 varyantı. 24 208 bölü ln 2. Bunu belə deyək də. ln 2 burada ədəba bunu belə yazırıq. 1 bölü ln 2. Vuraq 208. Üstə gələ x kvadrat. Burada əvvəlcə f x çaplı olsun. 1 bölü ln 2 ədəddir. Vuraq 208'in törəməsi 208. Vuraq ln 2. Üstə gələ x kvadrat törəməsi 2x. Bax buradan da ln 2'lər gedir. Qaldı burada 208 plus 2x. Bir də 0 nöqtəsinə törəməsini hesablayır. 2 üstü 0 üstə gələ 2 vuraq 0. 1. 24'de C.
25. Eyni qayda bu kimi f x beraber 2 üstü x kvadrat plus 1. Bırak elin 2. Bırak bir de özünü töremez. Bu da 2 üstü x kvadrat plus 1. Bırak x kvadrat töremez 2x. Bırak elin 2. F 0 da yerine koyduk. 2 üstü 0 üste gerek 1. Bırak 2. Bırak 0. Bırak elin 2. Cevap değil. 0'a vursak 10 0'dır. 25'e B. 26. Sinusun törəməsi əzbər bilməliyik. Kosinus x'i hər birinin törəməsini yazıram. Birinci. Yazaraq izah verək. Sinusun törəməsi kosinus x'i əzbər. Kosinus törəməsi mənfi sinus x. 26 variantı qaydadır. 27'de kosinüsün törəməsi sinus olduğuna göre mənfi sinus. Kosinüs törəməsi mənfi sinus x. Burada yazıram mənfi sinus 3x. Bir de bırak özünün törəməsi. 3x'in özünün törəməsi. O diye 3 mənfi de açıram qaba. Mənfi 3 sinus 3x. 27 C variantı. 28 sinus 3x plus 2 funksiyasının törəməsini tapın. Sinusun törəməsi kosinus 3x plus 2. Bırak bir de özünün törəməsi. 3x plus 2'nin törəməsi. O da 3 bırak kosinus 3x plus 2. 28'de de 29. Əvvəlcə f x'i tapaq. A x'in törəməsi bir kimi 3'tür. Kosinus x bırak elən 3. Bırak bir de kosinus x'in özünün törəməsi. Bu da kosinus x'in özünün törəməsi mənfi sinusdur. Olur mənfi 3 kosinus x bırak sinus x bırak elən 3 yerine koyduk. F 0 qoyanda mənfi 3 kosinus 0 bırak sinus 0 bırak elən 3. Ta heç nəyə baxmırıq. Sinus 0'da 0 alır diye ofşu ifadə 0 deyir. 29'da C. 30. Sinusun törəməsi kosinus olduğu kimi yazırıq. İfadə gəlir. Bir de özünün törəməsi. Diğer 2x plus 5 bırak kosinus x kvadrat plus 5 2 çarpı 1. Özü müsbət. 30 variantı. 31 kosinus törəməsi. Baxa kosinus törəməsi mənfi 1 2x'in özünün törəməsi ki mənfi 2 sinus 2x plus 3 2'ye vuram 6x. Bir başa dediğim için kosinus 2x'in törəməsi mənfi sinus 2x bir de bırak özünün törəməsi. Yani 2x'in törəməsi 2'dir. Ona göre ifade belə alındı. 31'e D. 32 tangens x'in törəməsi. Tangens x'in törəməsi 1 bölü cos kvadrat x'tir. Yani ona göre olur 1 bölü f x beraber 1 bölü cos kvadrat x. F p de yerine p koysak 1 bölü cos kvadratı p olar. Yakın bu p değil. Bu böyük ihtimal çapta səhv düşür. Bu da bir kimi. Bu p yerine 0'dır 100%. Çünkü cos kvadratı 0 edir. O da 1 bölü cos 0'da da 1 alır. Cevap 1. 33. Kotanges'in törəməsi tangens dedim. Kotanges x'in törəməsi ise mənfi 1 bölü sinüs kvadrat x. Şimdi burada tangens 4x'in törəməsi 1 bölü kosinüs kvadratı 4x bırak özünün törəməsi 4. Üste gerek orada kotangens mənfi 1 bölü sinüs kvadratı 2x bırak bir de özünün törəməsi 2. Şimdi f neçəni soruşur? 2 bölü 3. Yerine koyduk beraber 4 bölü kosinüs kvadratı 4 bırak 2 bölü 3. Çıxaq 2 bölü sinüs kvadratı 2 bırak 2 bölü 3. Şimdi gelin bunu hesaplayalım. 8 bölü 3'ü hesaplayalım. 8 bölü 3 3'e bölsək 2 pisi gelir. Qalır bunun kosinüs. 8 bölü 3 2'ye gelir. Qalır burada kosinüs 2 bölü 3. Kosinüs 2 bölü 3 180 60 120 derdim.
Cos 120 derecədə cos 60'ın qiyməti mənfi cos 60 deməkdir. O da mənfi 2/1. Həmən mənfi 2/1'ində kvadrat. Bərabər 4 bölək mənfi 2/1'in kvadratı çıxaq 2 bölək. Bu da 4 bölək 3 eləyir. 3'ə bölünsə pi bölü 3 qalır. Pi bölü 3'də də sinus 60 dərəcə kök 3 bölü 2. Bir də 10 kvadrat. 4 bölü 4'də 1 çıxaq 2 bölü 4'də 3. Bu deyir 16 çıxaq 8 bölü 3. Bu da 3'də 48 çıxaq 8 40. 3'də 40. 33'e E variantı geçici çətinləşir. 34. Keçi 34'ün sualı Ln'in törənməsi, bir yaxud dedik Ln x'in törənməsi 1 bölü x'dir. Burada da alınır 1 bölü kosinus x, bir də vuraq özünün törənməsi. Bu da 1 bölü kosinus x, vuraq mənfi sinus x. Bunu da ataqları. Bu da nədir? Mənfi tangis x. 34 C variantı. 35. Əvvəlcə bu yenə 1 bölü sinus 2x, bir də sinus 2x'in özünün törəməsi. Bu deyir 1 bölü sinus 2x vuraq. Sinus 2x'in törəməsi dediyim kimi kosinus 2x, bir də 2x'in özünün törəməsi 2. Bu da 2 sürət bölünə olur 2 kotangis 2x deməkdir. Kosinusin sinusun nisbəti. F pi bölü 8 nə deməkdir? 2 kotangis 2 vuraq pi bölü 8. 2 kotangis pi bölü 4 yəni 45. 2 vuraq 1 2. 35'e C variantı. 36 hansı bərabərlik doğrudur? Kotangisin törəməsi mənfi 1 bölü sinus kvadratı 2x düzdür. Bir də 2x'in özünün törəməsi bu düzdür. X üstü 3/1'in törəməsi bir yaxud dediyimiz kimi də ola bilər. Yəni onu belə yazaq. X üstü 3/1'in törəməsi 3/1 keçdi qarşı x üstü 3/1'dən 1 çıxıram. Bu deyir 3/1 x üstü mənfi 3/2. Bu deyir 3/1 vuraq 1 bölü x üstü 3/2. Bu da 3'ün dərəcəsinin x kvadratı bəli bu alınır. Düzdür. 2 də düzdür. 3'də sinusun törəməsi 2 kosinus. Kosinusun özü bir də özünün törəməsi 2 düzdür. Bu da düzdür. D variantı. Bir yaxud buna uyğun dedik. 3 vuraq. Keçdi qarşı x kvadrat plus 1'in kvadratı. Bir də bunun özünün törəməsi. 3 vuraq 2x edir. 2x 6x düzdür. Onda E variantı avtomatik səhv gəlir. Çünki kök altdan x'in törəməsi 1 bölü 2 kök altı x plus 1 vuraq. Bir də özünün törəməsi 1. 2 yoxdur burada. Ona görə səhvdir. E variantı 36'ya E. 37 sinüs kvadratı 4x. Bunun en rahat yolu dərəcəni aşağı salaq. 1 çıxaq kosinus 2 alfa. Kosinus 8x bölü 2 bilməyənlər üçün dəyər. Sinüs kvadratı x bərabərdir. 1 çıxaq kosinus 2x bölü 2. Bunu ayrı yazsam 2'də 1 çıxaq 2'də 1 kosinus 8x. İndi bunun da törəməsi 2'də 1'in törəməsi 0. Mənfi 2'də 1 vuraq. Kosinus törəməsi mənfi sinus 8x. Bir də vuraq özünün törəməsi 8. 8 ilə bu 2 gedir 4. Bu da müsbət 4 sinus 8x. Yerinə qoyuruq indi. 4 vuraq sinus 8 vuraq pi bölü 8. 4 sinus pi. Yəni sinus 180 0. 37 A variantı. 38. Bunu da bir yaxud deyim. Kosinus kvadratı x isə dərəcə aşağı salma 1 plus kosinus 2x bölü 2. Yəni bunu əvvəlcə fx'i tapaq. 1 plus kosinus 2'ni vursaq ora 2x bölü 3 bölü 2. Bunu da araya yazsam 2'də 1 plus 2'də 1 kosinus 2x bölü 3. Bu da olur f x bərabər. 2'də 1'in törəməsi 0'dır.
2'də 1 vuraq. Mənfi sinus 2x bölü 3 bölü vuraq. Bir də özün törəməsi o da 3'də 2. 2 ilə 2 gedir. Qaldı mənfi 3'də 1 sinus 3'də 2x. Bir də pi bölü 4 soruşur. Mənfi 3'də 1 sinus 3'də 2 vuraq pi bölü 4. Bu da mənfi 3'də 1 sinus pi bölü 6. Bu da mənfi 3'də 1 vuraq. Sinus pi bölü 6 sinus 30'da 2'də 1. Daha bir mənfi 6'da 1 eləməlidir. D variantı. Bir izah edelim. Əvvəlcə bunun dərəcənin aşağı salmanı yazdıq. Sonra 2'də 1'in törəməsi 0'dır. Kosinüsün 2'də 1 kosinüs 2x bölü 3'ün törəməsi 2'də 1 olduğu kimi yazdıq. Kosinüsün törəməsi mənfi sinus 3'də 2x vuraq. Bir də özünün törəməsi 3'də 2. Bu cür hasilin törəməsi x vuraq tangent x. Hasilin törəməsi necədir? A, B-nin törəməsi. A-nın törəməsi vuraq B, üstəyə B-nin törəməsi vuraq A. Yəni bura necə yazacağıq? X-in törəməsi vuraq tangent x plus tangent x-in törəməsi vuraq x. Bu yazıya görə x-in törəməsi 1 oldu tangent x. Tangent x-in törəməsi 1 bölü cos kvadrat x vuraq x. Bize ne soruşur? F eşittir pi bölü 4. Doğru yerine tangent pi bölü 4 üste gerek pi bölü 4 bölü cos kvadrat pi bölü 4. Tangent pi bölü 4'te 1. Bu da oldu pi bölü 4 düştü məxrəcə. Cos pi bölü 4'te kök attı 2 bölü 2'nin kvadratı. Bu da oldu 1 üste gerek pi bölü 4 vuraq 4'te 2. Bu da 1 üste gel pi bölü 2. 1 üste pi bölü 2 var. Bu da variant 39'da. 40. sual. Nisbətin törəməsi. Nisbətin törəməsi bir yazılmışdım. Biriyə x'in törəməsi, sürətin törəməsi vuraq məxrəc. Çıxaq, məxrəcin törəməsi vuraq sürət. Bir x plus 6 çıxaq. X plus 6 məxrəcin törəməsi 1 eləyir. Bura 0. 1 çıxaq x bölü x plus 6'ın kvadratı. 6 bölü x plus 6'ın kvadratı. F eşittir 2. 6 bölü 2 plus 6'ın kvadratı. 6 bölü 8'in kvadratı 64. O da x'e geçsə 2'ye 32 3. 40 variantı. Gecə 41-ci sual yenə nisbətin törəməsidir. Yenə sürətin törəməsi. Gəlin sürətin törəməsi tapaq. X üstü 5'in törəməsi 5 eksi 4 birbaşa yazar. Çıxaq 6x kvadratı. Çıxaq x'in törəməsi 1. Vuraq məxrəc. Çıxaq. Məxrəcin törəməsi 1 vuraq o ifadə. Bir də məxrəcin kvadratı. Əvvəlcə x'i vuraq 5x üstü 5 çıxaq 6x kubu çıxaq 2 çıxaq x üstü 5 üstə görə 2x kubu üstə görə x. Bu deyir 4x üstü 5 çıxaq 4x kubu. Bunlar 7 bölü x kvadrat. Belə də variantda yoxdursa bir də bunu təzədən yuxarıdan x kubunu çıxarsam. 4x üstü 2 çıxaq 4 bölü x kvadrat. Bundan da bu geçsə biri. X'i də varam ortada içərisinə. Bu cevap var variantı. X'i varam ortada içərisinə olur. 4x kubu çıxaq 4x. Bir variantı hansı variantı var diye bu. 41 variantı. Vurmasında alınır. 42. Baxaq, bu yax kimi a kvadratın törəməsi 2a olduğundan indi yazıram f x 2'də 1 vuraq. Həmin bu 2a'nı 2 vuraq. İfadənin özü. Bir də vuraq özün törəməsi. 2'yə 1'dən 2 getdi. Özün törəməsi 2x plus 1 vuraq ifadənin özü.
F' 1 lazımca bunu vurub açmaq. 1 rahat ədəd. 2 vuraq 1 plus 1. Vuraq 1'in kvadratı plus 1 plus 1. 3 vuraq mötəzənin içərisi 3. 9. 42 daha. 43. Funksiyanın törünməsini tapın. Y bərabərdir. Əvvəlcə bunu belə yazaq. Əvvəlcə belə yazaq. Mənfi 3'də 1. X plus 5'in üstü mənfi 3. Bu da olsun. Bunun törünməsi nə idi? Mənfi 3'də 1 olduğu kimi qalır. Vuraq mənfi 3 keçdi qarşıya. Vuraq x plus 5'in üstü. Mənfi 3'dən də 1 çıxıram mənfi 4. Ta x'in də törünməsi 1'dir deyə yazmırıq. Bu da 3'lər gedir. Mənfi 3'ə gedir müsbət. Olur x plus 5'in üstü mənfi 4. Bu da nə olur? 1 bölü x plus 5'in üstü 4. C variantı 43'ə. 44. Əvvəlcə f'(x)i tapırıq. Elin x'in törünməsi 1 bölü x. Vuraq bir də 1 bölü x'in özünün törünməsi. Ümumiyyətlə törünmədə bu 1 bölü x'i qalt x vuraq. Ümumiyyətlə törünmədə düsturları əzbər bilmək daha yaxşıdır. 1 bölü x'in törünməsi mənfi 1 bölü x kvadratı alınır. Bu da hardan alınır? Nisbətin törünməsi ilə. Yəni hardan alındığını da deyə bilərəm. Sürətin törünməsi vuraq məxrəc. Çıxaq məxrəcin törünməsi vuraq sürət. Bölək məxrəcin kvadratı. 1'in törünməsi 0 bu gedir. Qaldı mənfi 1 bölü x kvadratı. Bax, oradan alınır deyə. Bu da olur mənfi 1 bölü x kvadratı. Bu da x'dən də bunun biri gedir. Qaldı mənfi 1 bölü x. Yəni bu boyda ifadənin cavabı mənfi 1 bölü x'dir. Bu da f' neçənin soruşu 2'nin. Bu da mənfi 2 ilə 1. 44'ə A. 45. X bərabər 1 nöqtəsində törünməsinin qiymətini tapın. Əvvəldə törünmə, nisbətin törünməsi. Sürət vuraq, törünməsi vuraq məxrəc. Çıxaq məxrəcin törünməsi vuraq sürət. Böyle məxrəcin kvadratı. Bunu belə yazdıq. İndi gəlin hesablayaq. Sürətin törünməsi edir 10x. 5x kvadrat çıxaq 3. Vuraq 2x çıxaq 3. Çıxaq 2x çıxaq 3. Vuraq 2x çıxaq 3'ün törünməsi. O deyir 2. Vuraq məxrəc. Daha doğrusu sürət. 5x kvadrat çıxaq 3x. Bizə verilənlərdə də baxaq bir dənə. Bizə verilənlər 1. 1 verilsə birbaşa buradan da yerinə qoyub hesablamaq olar. Yəni ən rahatı bu. Bir də vurub açmaq lazım deyil. 10 vuraq 1 çıxaq 3. Bu 7 vuraq. 2'dən vurdum 1'ə çıxdım 3. Mənfi 1. Çıxaq 2 vuraq 1'in kvadratı 5 çıxaq 3. 2 vuraq 1 çıxaq 3'ün kvadratı. Yuxarı mənfi 7 çıxaq 4 bölək 2 mənfi 1 1. Mənfi 11 eləməlidir. Hesablama səhv eləmədiysə. 45'ci 46 funksiyası üçün vurub da aça bilərik. Yəni 2 cür yolu var. 1 vurub açma ilə törünmə tapmaq. Yəni vurub açma ilə. Bax birinci əvvəlcə vurub aça bilərik. Baxın x kvadratın hər birinə vuraram. Sonra törünmə taparam. Yəni 2x üstü 4 çıxaq 3x kubu üstə gələ x kvadratı çıxaq 2x kvadratı plus 3x çıxaq 1. Bu da 2x üstü 4 çıxaq 3x kubu çıxaq x kvadratı plus 3x çıxaq 1. Niyə f' 2'ni soruşur? 2 vuraq 2 üstü 4 çıxaq 3 vuraq 2'nin kubu çıxaq 2'nin kvadratı plus 3 vuraq 2. Yox, əvvəlcə bu bizim vurub açdığımızdır. Üzürsən, əvvəlcə törünmə tapmalıyam. 2 vuraq 4 x'in kubu çıxaq 3 vuraq 3 x'in kvadratı çıxaq 2 vuraq 2 üstə gələ 3. Bunu da əvvəlcə sadələşdirir 8x kubu çıxaq 9x kvadratı çıxaq 2. x plus 3. F' neçəni soruşur bizdən? 2'ni. 8 vuraq 2'nin kubu çıxaq 9 vuraq 2'nin kvadratı çıxaq 2 vuraq 2 plus 3. 2'nin kubu 8, 8'e vuranda 64, 2'nin kvadratı 4, 9'a vuranda 36, çıxaq 4, üstə gələ 3. Bu dedik 28, 24, 27.
Bu bir yolu 46'ya. Bir ikinci yolu var ki ikinci yol nədir? İkinci yol oldu hasilin törəməsi kimi yazmaq. O da daha rahat olur. Məsələn hasilin törəməsi. Birincinin törəməsi. Məsələn şifahi hesablayan olsun. Birinci törəməsi 2x vuraq ikinci. Bir də üstə gələk. İkincinin törəməsi 4x çıxaq 3 vuraq birinci ifadə. Buradan gətirib yerinə qoysam f-2-ni. Yəni eyni cavab alasınız. Hansı yol sizə rahatsa odur. 47. Mən sizə bir yaxınlaş bir düstur yazmışım. O düsturla törəmə tapsanız daha yaxşı olar. Dedim ki, kökün qüvvətindəki dərəcə sürətdə 1 bölə məxrəc. Kökün dərəcəsi məxrəcə qaldı. 3-ün dərəcədən x kvadrat çıxaq 3-ün üstü. Kökün dərəcə 3 çıxaq 1. Bir də buraq bir də özün törəməsi. Özün törəməsi 2x. İndi baxın. Bu da nə edir bizə? 2x bölə 3 vuraq. 3-ün dərəcədən x kvadrat çıxaq 3-ün üstü 2. Törəmə budur. İndi yerinə 2-ni qoyuruq. 2 vuraq 2, 3 vuraq. 3-ün dərəcədən 2-nin kvadrat çıxaq 3-ün üstü kvadrat. 4 bölə 3 vuraq. 4-dən çıxıran 1. Cavab 3'te 4. 47. 48. F2x əvvəldə tapaq. 2 kvadratın törəməsi 2x, 2'nin törəməsi 0. Olur 2x üstə gəlir 2 vuraq x kvadrat çıxaq 2. Deyə bərabər 0. Bu da 2x plus 2x kvadrat çıxaq 4 bərabər 0. Hər tərəfin 2'ye bölək x kvadrat plus 2 çıxaq 2 bərabər 0. Biyyətə görə köklərin cəmi -1, köklər hasili -2. O da hansı ədədləri? Biri -2, biri -1. Bizə də ən böyük kökü 1. 49. E üstü 1 bölü x'in ümumiyyətlə e üstü x'in törəməsi e üstü x. Bir də özünün də törəməsi var burada. Olur e üstü 1 bölü x. Vuraq 1 bölü x'in özünün törəməsi. Üstə görə e üstü -1 bölü x vuraq yenə -1 bölü x'in özünün törəməsi. 1 bölü x'in törəməsi bir yaxı hesabladıq yuxarı. -1 bölü x kvadratı e üstü 1 bölü x üstə gələk. -1 bölü x'in törəməsi müsbətdə mənfi isə bol müsbət 1 bölü x kvadratı vuraq e üstü -1 bölü x. F neçəni soruşur? 1'i soruşur. Baxın. -1 bölü 1 vuraq e üstü 1 üstə gələk 1 bölü 1 vuraq e üstü -1. Bu deyir -e üstə gələk 1 bölü e. Bir cevap var mı? Var. -e üstə gələk 1 bölü e. Bunu yer dəyişdi. -e üstə gələk 1 bölü e. Bəli 49 A variantı. 50. Funksiyanın törəməsini tap. Bu da bir yaxki kimi. Buna bir ad desəm cos A-nın törəməsi nə idi? Mənfi sinusa. Yəni burada nə olacaq? Mənfi sinus A-nı da yerinə qoysam sinus 5x. Bir də vuraq özünün törəməsi. Mənfi sinus 5x. Bir də özünün törəməsi bir yaxki dedi kosinus 5x edir. Bir də vuraq 5 özünün törəməsi. Bu da hansı cavablarda var? 5 kosinus 5x mənfi ilə özdə. Sinusuz deyib e variantı. Baxın yerlər dəyişib edəcəkdir. 50 51. Ən rahatı kvadratı yüksəlt müxtəsərlə 3x'in kvadratı üstə gələk 2 vuraq 3x vuraq 2 üstə gələk 2'nin kvadratı. Bu deyir 9x kvadrat plus 6 12x plus 4. İndi f(x) 9x kvadrat törəməsi 9 vuraq 2 2 üstə gələk 12. 4'ün törəməsi 0. 18x plus 12. İndi f('in sən soruşur bizdən 2'ni. 18 vuraq 2 plus 12. 36 plus 12 48. 51'e B. 52. Y iştirik. Bir yaxtayım ki mənfi e üstü -x törəməsi e üstü -x vuraq bir də -x'in özünün törəməsi. Bu deyir mənfi e üstü -x bu deyir -1.
Buraya müsbət. Üstü mənfi x. 52'ye 1. 53. F x 3x 4'ün türeməsi. 3 vuraq 4x üstü 3 plus 7'nin türeməsi. Bu da 12x kubu. 12 vuraq mənfi 2'nin kubu. 12 vuraq mənfi 8. Mənfi 96. 53a. 54. 54'te. Yine bir ak kimi A kimi baxsam 2'də 1 vuraq 2 vuraq. Keçdi qarşıya oldu x plus x plus 1'i üstü 1 vuraq bir de özünü törəməz. Bunlar 7 özünü törəməz 2x plus 1 vuraq bu ifadə. Bu da f' 1 soruşu 2 vuraq 1 plus 1 vuraq 1'in kvadratı plus 1 plus 1. 2 3 vuraq 3 9. Keçdik buna f' əvvəlcə x tapaq. Kosinus x'in törünməsi mənfi sinus x x'in də törünməsi 1. F' neçəni soruşur? Pi bölü 2'ni. Mənfi sinus pi bölü 2 üstə gələk 1. Bu deyir sinus 90'da 1 pi bölü 2 90 mənfi 1 üstə 1 cavab 0. 55'e 1. 56. Nisbətin törünməsi yenə sürətin törünməsi. Verçili vuraq məxrəc. Çıxaq məxrəcin törünməsi. Vuraq sürət. Bölək məxrəcin kvadratı. O da beraber. Sürətin törünməsi x'in törünməsi 1. Demək olur ifadənin özü 2x plus 1. Biraz xətti biraz 2. Çıxaq. Bu ifadənin törünməsi 2 vuraq x çarpı 1. Böyle 2x plus 1'in kvadratı. Bu da beraber buradan devam edirəm. 2x plus 1 çıxaq 2x plus 2. 2x'ler 7 kaldı. 3 bölü 2x plus 1'in kvadratı. Birinci sen soruş f' mənfi 1'i. 3 bölü 2 vuraq mənfi 1'in üstə gələk 1'in çöldən kvadratı. Mənfi 1'in kvadratı 1 cavab 3. 56'ya E variantı. 57. E'den 2. E'den 2 bir ədəddir. Onun törünməsi yetər ki 5 x'in törünməsi kimi fikirləşin. F' x'i tapanda yəni E'den 2 olduğu kimi qalır. Vuraq. Loqaritmanın törünməsi dedik ki 1 bölək. Kosinus x vuraq E'den 2. Bir de vuraq özünün törünməsi. Qarşına vuraq özünün törünməsi. Kosinus x'in özünün törünməsi. Bu deyir bak E'den 2'ne E'den 2 gedir. 1 bölək kosinus x vuraq kosinus x'in törünməsi. Mənfi sinus x. Bu da sinusun kosinus nisbəti. Bu deyir mənfi tangens x. Onda f' pi bölü 4. Mənfi tangens pi bölü 4. Bu deyir mənfi 1. 57'ye C. 58. F' x beraber 2 vuraq 3 x kvadratı çıxaq. X'in törünməsi 1. 4'ün də törünməsi 0. Bu deyir 6x kvadratı. 6 vuraq mənfi 2'nin kvadratı. 6 vuraq 4. Bir de çıxaq 1 var. 24 çıxaq 1 23. 58'e E. 59. Maksimum qiymətini tapın. Belədir qaydası. Törənməsi tapın. 0'a bərabərləşdirir əvvəlcə. X'in törənməsi 1 plus 1 bölü x'in törənməsi mənfi 1 bölü x kvadrat. 1 çıxaq 1 bölü x kvadrat bərabər 0'a. 1 bölü x kvadrat bərabərdir 1'ə. X də burada bərabərdir plus minus 1. Aldığın cavabları yerinə qoyur. Bir dəfə f1'i tapıram. 1 plus 1 bölü 1 2. Bir adı mənfi 1 tapıram. Mənfi 1 tapanda mənfi 1 plus 1 bölü mənfi 1 mənfi 2. Bizə də maksimum qiymət 2. 59'e maksimum qiymətini hesablayın.
Burada x'in bir qiyməti 1, bir qiyməti mənfi 1. 1 üstə 1 gəldi 2. Mənfi 1-in üstə mənfi 1 gəldi mənfi 2. Maksimumu 2'dir, minimumu mənfi 2. Yox, biz elə maksimum tutalım. Maksimum mənfi 2'dir. Törəməklə mənfi 2 müsbət 2 tapdı. Burada bir məsələ var. Ümumiyyətlə x plus 1 bölü x. Əgər qayda var. X sıfırdan böyüksə koşu bərabərsə 2'dən böyük bərabər. X sıfırdan kiçiksə mənfi 2'dən kiçik bərabər. Ona görə maksimum qiyməti mənfi 2'dir. 59'a 60'da. Əvvəlcə bunu vurub açıram. 4x kvadrat çıxaq. X üstü 7. Bunun da törəməsi tapıram. 4 vuraq 2 2 çıxaq. 7 vuraq x üstü 6. Bu da 8 2 çıxaq. 7 x üstü 6. Bu da f' mənfi 1. 8 vuraq mənfi 1 çıxaq. 7 vuraq mənfi 1'in üstü 6. Mənfi 8 çıxaq 7. Mənfi 15. 60'adır. 61. Nisbətin törəməsi, yenə sürətin törəməsi. Sürətin törəməsi 4 vuraq məxrəc. Çıxaq məxrəcin törəməsi 5 vuraq sürət. Bölək məxrəcin kvadratı. Bizə əvvəlcə onu vurub açaq. 22 plus 12 çıxaq. 22 çıxaq 10. Məxrəcin də kvadratı. 20x'ə 7 qaldı 2 bölək 5x plus 3'ün nəyi kvadrat. Bizə nəyə soruşur? 27 vuraq f' 0. Bu da 27 vuraq 2 bölək 5 vuraq 0 3'ün kvadrat. Bu deyirik 27 vuraq 9'da 2. (27'den 9 3 2 cevap 6. 61'e cevap 6. Keçək 62'ye. 62 lap aşağıdadır. Nisbətin hasilin törəməsi, sürətin birincinin törəməsi vuraq ikinci, üstə gələ ikincinin törəməsi vuraq birinci. Bu dedik x'in törəməsi 1, yəni elən x plus 1 bölü x vuraq x plus 1. F' 1'i soruşur. Bu dedik elən 1, üstə gələk 1 plus 1 bölü 1. Elən 1 sıfırdır. Burada deyir 2. 62'ye cevap 2. 63. Əziyyətə qarşı kanala abunə olmağı unutmayaq ki, bütün sualları çalışdığımız qədər izah edirik. Zaman olsa, zaman yoxdur deyə açıq vaxt tapamırıq bütün sualları izah etmək. Tez-tez bir ara vaxt tapan kimi hamısını izah edirik. Əvvəlcə fx'i sadələşdirək. 2 vuraq x plus 1'in üstü mənfi 2. Bunun törəməsini tapanda f' dedi ki 2 vuraq, mənfi 2 keçdi qarşıya, vuraq x plus 1'in üstü mənfi 3, 1 var çıxdıq. Bu dedim mənfi 4 bölək x plus 1'in nəyi? Kubu. Bizə nəyə soruşur? F' neçəni? Mənfi 2. Mənfi 4 bölək mənfi 2 plus 1'in kubu. Bu deyir mənfi 4 bölək mənfi 1. Cavab 4. 64'e baxaq. 2'ni keçirik qarşıya, törəmə tapanda. Yenə 2 vuraq x kvadrat plus 1, bir də vuraq özün törəməsi. O deyir 2x. Onda f' 1 bərabər 4x eləmişdi bu. 4 vuraq 1 vuraq 1 kvadratı plus 1. 4 vuraq 2 cavab verir 8. Keçək sonuncu sualı 65. Törəməni tapmamışdan qabaq. İstəsək bunu ayrı kəsədə yazsaq rahat olacaq. Törəmə tapmadan. Amma yenə də bu bir işimizi körləyəcək. Məcbur törəmə tapaq. 1 bölü x'in yönü bir də törəməsini tapaq. Vuraq. Məxrəc. Çıxaq. Məxrəcin törəməsi vuraq. Sürət. O bir iki üsulda olur. İndi axırda deyərəm onu. Problem yoxdur. 4x. 1'in törəməsi 0 vuraq 2. Çıxaq. 1 bu deyir 2x kvadratı üstə gəlib 1. Bu deyir 4x kvadratı çıxaq 4x 2x kvadratı üstə gəlib 1. Bizə nəyə soruş f' 1'i.
Bir 2 vuraq 1'in kvadratı plus 1 bölü 1'in kvadratı. 3 bölü 1 3. Yox dediyim sulayi hərəkəti də yazın. Alını 2x çıxar 1 bölü x. Buradan da törəmə tapsaydım baxın. 2 çıxar 1 bölü x'in də törəməsi mənfi 1 bölü x kvadrat. Bu deyir baxın. 2 plus 1 bölü x kvadrat. Buradan da alınırdı. Yəni yerine 1 koysak bu daha rahat alınır. 2 plus 1 bölü 1. Yani bu daha rahat oldu. Əziyyətə qarşı kanala abunə olmağı, paylaşmağı unutmayaq ki, hər bir şagird yararlana bilsin. Sağ olun uşaqlar. Növbəti izahlarda görüşənədək.